Yaqubovda 1089-cu misal trigonometriya aiddir. Trigonometridə müqayisələrə. A bəndində bunlar müqayisə eləməyimizi istəyir. E, 165 dərəcə ikinci rübdədir. Ona görə də sinüs 165 müsbətdir, deməli ən böyü A olacaq. Biz e, sinüs kosinus 165-dən tangens 165-i müqayisə eləməliyik, çünki onlar ikisi də mənfidir. Onları müqayisə edəcəyimiz onda hər ikisi A-dan kiçik olacaq. Müqayisə eləmək üçün kosinus 165-i Çevirme düsturuna göre mənfi kosinus 15'e beraberdir. Bu da mənfi kosinus 30 bölünsün 2 eləyir. Bunu da e, menfi mənfi e, bir üstte gelen kosinus 30 bölünsün 2 mənfi kök altında bir üstte gelen kökte 3 bölünsün 2 bölü 2 bunu da sadeleştirsek e, ya 2d 2 kökdən çıxacaq 2, 2 üstəgəl kökdə 3. İndi tangens 165-i çevirirəm. Tangens 165 mənfi tangens 15 dərəcədir. Bu da mənfi tangens 30/2 mənfi sinus 30/1 plus kosinus 30 bərabər. Qiymətlərin yerinə qoyanda 1/2 1, 1 üstəgəl kökdə 3 bölünsün 2 Nəticədə bu da 1/2 + kök3 eləyir. Biz tangens 165-dən, kotangens kosinus 165-in qiymətlərini tapdıq. İndi məqs, ə, deməli məqsədim var. Ki, məsələn, bunları bölüb bir-birinə kosinus 15-dən tangens 15-ə amma müsbətlərin. Niyə bölürəm? Çünki əgər sürət məxrəcdən ə, kiçik olarsa, yəni nəticədə düzgün kəsr alınacaq. Yəni cavabımız düzgün kəsr olsa. Deməli, burada sürət məxrəcdən kiçikdir. Düzgün olmayan kəsr olsa, deməli sürət məxrəcdən böyüdür. Kosinus 15-in qiymətini gətirib yerinə qoyuram. Yəni kök altında 2 + kök də 3 bölünsün 2. Tangens 15-in qiymətini yerinə qoyuram. Hələlik müsbətləri müqayisə edirəm. Sonra mənfiləri müqayisə etmək rahatdır. Bu da 2-də e, kök altında 2+√3 2+√3. Biraz da 2+√3-ü kök, kök, kök altında salsam, kök altında 2+√3-ün kubu eləyəcək. Bu da 2+√3 üstündə 1.5/2-dir. 2+√3 i̇ki biz bilirik ki, dəqiq 3-dən böyüdür. 3-dən böyə dedin, güvəsə də birdən böyüdüsə, deməli o 3-dən böyüdür. Məxrəci 2-dirsə, deməli bu kəsr 1-dən böyüdür. 1-dən böyüsə, deməli bu kəsr düzgün olmayan kəsirdir. Yəni sürəti məxrəcindən böyükdür. Cosinus 15 böyükdür tangens 15-dən. Belə çıxır ki, biz bunların mənfilərini yazsaq, hər tərəfi -1-ə vursaq, -cosinus 15 < -tangens 15-dən və müqayisə elədik. Deməli, biz də burada ən kiçik ədəd əkkurt mən fəqət son 15, yəni cosinus 165-dir, o yəni b. Bir az böyük mənfi tangens 15-i, yəni c, ən böyük də a-dır, çünki a müsbətdir. Belə